Avropa Parlamentində Ermənistanın Avropa İttifaqına üzvlüyü imkanlarının müzakirəsini təklif edən qətnamə qəbul olunub. Daha sonra Alyansın Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Komissarının mətbuat katibi Peter Stano deyib ki, İrəvan üzv olmaq üçün müraciət edə bilər. O həmçinin qeyd edib ki, ölkələrin öz xalqlarına daha yaxşı gələcək üçün səy göstərmək hüququ var. Belə bir gələcəyi necə təmin edəcəklərinə qərar verməkdə isə sərbəstdirlər. O, Avropa İttifaqı qapılarının Ermənistana açıq olub-olmaması suallarına cavablandırır. Bildirib ki, istənilən ölkənin təqdim etdiyi əraziyə dərhal üzv dövlətlər tərəfindən baxılır. Daha sonra müəyyən edilmiş meyarlar əsasında müvafiq qərar qəbul olunur. Açıqlamanın tam mətnini təqdim etməkdə məqsəd odur ki, gedişatın heç də erməni mətbuatının yazdığı şəkildə olmadığı aydın görünsün. Belə ki, Ermənistan mediası artıq ölkələrinin alyansa üzv olunacağına dair qəti xəbərlər tirajlayırlar. Amma qurumdan verilən bəyanatlarda üzvlük barədə heç bir konkret fikir yoxdur. Avropa Parlamentinin qəbul etdiyi qətnamə də tövsiyə və icra strukturlarına müəyyən mənada məsləhət xarakteri daşıyır. İrəvanda prosesin fərqli şəkildə təqdim olunması təsadüfü deyil. Bundan əvvəl də başnazir Nikol Paşinyanın hakim partiyanın deputatlarına göstəriş verdiyi tirajlanırdı. Bildirilirdi ki, sözü gedən tapşırığa əsasən siyasətçilər İrəvanın alyansa üzvlüyünə namizəd statusunun verilməsi ilə bağlı müraciət etməlidirlər. Hətta iddialara görə hökumət rəhbəri bunun üçün vaxt da qoyub. Məsələni 2024-cü ilin payızından gec olmayaraq həll etməyi tapşırıb. Yəni, Paşinyan iqtidarı bu məsələdə maraqlı olduğundan baş verənləri də mübaliğəli şəkildə cəmiyyətə təqdim edir. Avropanın bu məsələyə göz yumması isə Rusiya faktoru ilə əlaqəlidir. Baş verənləri şərh edən Rusiya Dövlət Dumasının deputatı Konstantin Zatulin də vurğulayıb ki, Avropa İttifaqı tərəfindən İrəvana dəvətin göndərilməsi Ermənistanın özünün dəyəri ilə bağlı deyil. Qoca qitə sadəcə Paşinyan hakimiyyətinin rusofob davranışından öz məqsədləri naminə istifadə edir. Rusiyanı bir dövlət kimi çökdürmək üçün Ukrayna ilə bağlı qətnamə qəbul edən Avropa Parlamentinin üzvləri indi də ittifaqa Ermənistanı dəvət edirlər. Çünki onlar Moskvaya düşmən kimi baxırlar. Lakin bu dəvət İrəvanın Avropa İttifaqı üçün xüsusi əhəmiyyətə malik olması ilə bağlı deyil. Alyans sadəcə olaraq Ermənistanı qərbə yönəltmək üçün Paşinyan hakimiyyətinin davranışından istifadə edir. Onlar Ermənistanın Kremlin müttəfiqliyi öhdəliklərindən imtina etməsi fonunda özlərini reklam edirlər. Baş nazirlə bağlı isə deyəcək heç nəyim yoxdur. O çoxdan qoca qitənin oyunçusuna çevrilib. Yəni, Qərbin hazırki Cənubi Qafqaz siyasəti fonunda Paşinyan hakimiyyətini şirinlikləndirmək üçün bu proses reallaşa bilər. Xüsusilə də nəzərə alsaq ki, Ermənistan əhalisi çox deyil, o zaman bu məsələ kollektiv Qərb üçün ciddi təhlükə formalaşdırmır. Lakin yaxın perspektivdə İrəvanın alyansa üzv olması real görünmür. Çünki bu uzun müddətli məsələdir. Üzvlük üçün Avropa İttifaqının standartlarına uyğun olmaq lazımdır. Məsələn, təşkilata daxil olmaq üçün ilk və əsas şərt Avropa qitəsində yerləşməkdir. Ermənistan isə elə ilk bənddən oyunu tərk edir. O, Asiya qitəsinə aid olduğundan ən yaxşı halda Avropa İttifaqının üzvlüyünə namizəd statusu ala bilər. Bu isə artıq Ukrayna, Gürcüstan, Moldovaya verilib. Amma adı çəkilən ölkələrdə belə Ermənistan arasında xeyli fərqlər var. Moldovanın ciddi coğrafi arqumenti var. Bu ölkə faktiki olaraq Avropada yerləşir və ittifaqa çox yaxındır. Gürcüstanın isə güclü institusional arqumenti var. Baxmayaraq ki, rəsmi Tbilisi Avropadan uzaqda yerləşir. Amma onun rəhbərliyi tələb olunan bütün islahatları tətbiq edir. Ermənistan isə sırf siyasi xətt üzrə namizədlik üçün müraciət etmək imkanı əldə edib. Bu, Avropa Parlamentinin qətnaməsində də öz əksini tapıb. Sənədi oxuyandan sonra anlayırsınız ki, bütün bunlar KTMT ilə əlaqəlidir. Amma bir məqam var ki, Ermənistan KTMT-dən çıxsa, o zaman Rusiyada İrəvanın Avrasiya İqtisadi İttifaqına üzvlüyü məsələsini qaldıracaq. Bu da bizim ziyanımızadır. Yəni, indiki halda İrəvan üçün müsbət heç nə görünmür. Üstəlik, onu da nəzərə almaq lazımdır ki, İrəvanın alyansı üzvlüyünün qarşısında duran tək maniyə coğrafi elementlər deyil. Çünki İrəvan heç dövlət sərhədlərini mühafizə etməyə belə qadir deyil. Onun sərhədlərini hələ də Rusiya hərbiçiləri qoruyur. Bunun dəyişdirilməsi üçün addımlar atılır. Amma bu da effektiv nəticə verməyəcək. Səbəb isə Paşinyanın təmsil etdiyi dövlətin müstəqil iqtisadiyyatının da mövcud olmamasıdır. Hətta siyasi şərhçilər hazırda bu ölkənin dövlətçiliyini üzləşmə təhlükəsi ilə üz-üzə olduqlarını da bildirirlər. Ermənistan üçün ən ekstremal və pis ssenari dövlətçiliyin bütövlükdə itirilməsidir. Bu halda onun ərazisi Türkiyə ilə Azərbaycan arasında bölünə bilər. Amma qorxmayın, bu İrəvan üçün elə də pis ssenari deyil. Çünki sözü gedən ssenarinin reallaşacağı təqdirdə Ermənistan həqiqətən də Avropa İttifaqına növbəsiz daxil olmaq şansı əldə edəcək. Amma Türkiyənin bir hissəsi kimi, əks halda isə necə ki Gürcüstan, Moldova,
və Ukraynaya vədlər verilib. Amma onların yaxın perspektivdə belə şansı yoxdur. Ermənistan üçün də bu heç vaxt mümkün olmayacaq. Bütün bunları nəzərə alanda aydın olur ki, hazırda Avropa İttifaqı ilə Ermənistan danışıqlı oyun nümayiş etdirir. Alyans yaxın gələcəkdə İrəvanı sıralarda görməyəcəyindən əmindir. Paşinyan hökuməti də bu prosesin tezliklə nəticə verəcəyini düşünmür. Ölkədə də müxtəlif siyasətçilər Qərbin bu vədini rişxənd edir. Amma görünən odur ki, bu istiqamətdə tezislər hələ çox səsləndiriləcək. Çünki qoca qitə bu amildən Kremlə meydan oxumaq üçün bu üsuldan istifadə edir. Rəsmi İrəvan isə bir növ cəmiyyətdə reytingini yüksəltməyə çalışır.